Her vaktiniz hayırlı olsun değerli futbol severler. Tovaşya Liga'da şöyle maraklı karşılaşmasında gözlenen oylarda birinde bir yerdeyik. Zalspor komandasıyla Kaçmaz komandası karşı karşıya gelir. İki komandaya uğurlar arz edirik. Yüzlü olan galip olsun deyirik. Komandaları selamlaşarak merkezde meydan özlerinde olan sitesinde öz yerlerini tuturlar yavaş yavaş. Son tapışırıqlar artık karşılaşma birazdan start götürecek. Xaçmaz komandası 2 turdan sonra bir xalla meydan ayrılmışdı. Zalspor komandası ilk karşılaşmada qələbə ilə Tanaşın siyasalı yazılan tərəf olmuşdu. Bu karşılaşmanın qalib tərəfi kim olacaq? Karşılaşma artıq start götürdü. Bir daha komandalara uğurlar arzu edirik. Rayvan Cabbar, Zalspor komandasının kapitanı topladı. Zərbə qapıya bir qədər uğursuz bir zərbə. İstədiyi kimi zərbə indirə bilmədi top ayağında. Tam oturmamışdı. Təbriz qapıdan zərbə ilə top hərəkətliyi qazandıracaq. Nisflə oynadı və zərbə qapıya Xəyal Zalov yerindədir. Cavidan təkrar zərbə gələcək Mixayal Zalov. Ardarda cəhdlər. Kiper inamlı da bu zərbələri dəf etməyə qadirdi. Yaxətən. Xaçmaz komandası top hərəkətliyi qazandırmışdı. Top itkisi. Xeyr, ondan öncə qayda pozulmuşdu. Həkim fikri bu yöndədir. Xaçmaz komandası standart vəziyyət yerinə yetirəcək cərimə zərbəsi 2 nəfərdən ibarət. Canlı sədd qurulub. Canlı səddə toş gəldi. Daha sonra müdafiəçilər uzaqlaşdırdı. İkisinin şansı ola bilərmi? Murad. Zərbəsi Murad. Hesab açır. İkisinin golu tapdı. Zalspor komandası Muradın ifasında. Komandasının gol silahlarından biri. Qolun müəllifi komandanın 11 nömrəli oyuncusu Murad İhtəliyevdir. İlk oyunda da gözəl qolla yadda qalmışdı. Məhz ikinci turda da komandasına qol qazandırmağı bacardı. Sabahda 1-0 oldu. Zalspor komandası 1, Xaçmaz komandası 0. Cavidan zərbəsi keçmədi. Bir anlıq büdürədi. Təkrar bir zət. Bir qədər uğursuzdur. Go.
Xaçmaz komandası üçüncü cəhdini izləyirik. Ve doğru bir zərbə asfaltla top kapının yanına meydan tərk edir. Səfət müəllim isə İlham zərbə indirmişdi. Fəzolov kapının zərbəyi top hərəkəti qazandırmışdı. Dural topladı. Dural topun ötürməsi yaxşı alındı. Kapitan Rəvan Cabbarov yaxın köçürə qol gəlir. Rəvan Cabbarov qolu tapır. Dural inamlı oynadı. Rəqiblərini 1-2 etsi. Daha sonra davan ötürməsi ilə Rəvanı topla qovuşdurdu. Rəvan kapitan isə fərqi 2 yüksəltməyə bacarır bu epizodda. Zalspor komandası artıq 2-0 hesabı ilə öndədir. Rəqibi Xaçmaz komandası qarşısında. Sabida. Spor komandasına təzyiq var. Rəva zərbə. Müftəliyevdən müdafiəçilərə tuş gəlir. Könsən zərbə. Spor komandası adına. Təzyiq var Xaçmaz komandasına. Cavidan pressing edir rəqiblərinə. Top itkisi. Cavidan qapı qarşısını ötürməyə müdafiəçilər özlərini daha tez çatdırdılar. Rəqibə zərbə şansı vermədilər. Rəvan Cabbarov. Murad. Belə səhv etməmsə bəli. Muradın özündən son olaraq meydanda tərk etdi İlham. Komanda yoldaşı ilə oynadı. Sağ olun.
Çalışma Revan. Turan. Murat. Natural ise geçmedi. Tebriz'de kalır top. Üçeyden biri ötüyor mu? Elmur Özün sattırabileceği mi topa? Eva. Murat ezik var ona karşı. Samir. İlham. Serbest geçmedi. Murat. Ne kaldı? Kim fikri? Yusol kaydanı bozulmuştu Murat'a karşı. Kim Canlı Zedi kurdu. Evan Zabbarov topun arkasında ötürme ile başladılar beri. Tural. Tural Reymanov. Samir. Samir. Sağına çekti topu Samir ve gol. Özü zərbə indirdi. Samir. Fərqi minimumaya indirdi. Təkrarını bir daha izləyək. Sağına çəkdi topu. Daha sonra dəqiq zərbə ilə topu qapıya göndərməyə bacardı. Hesab 2-1 oldu. Zalspor komandası 2, Xaçmaz komandası 1. Thank you.
Ünsal. Devam var karşısında. Samir'in oynadı. Yeniden Ünsal. Murat Ferzeliyev araya girdi. Nifteliyev öndeydi. Murat Nifteliyev. Murat Nifteliyev. Yüseli kazandırdı. Zerbe indirdi. Güzel bir zerbe. Klas bir zerbe. Murat Nifteliyev'den dubledir. Fergi yeniden 2'ye yükseltmeye bacarır. Tekrarını bir daha izleyir. Bayramın zerbesi Ferzeliyev. Zerbeni karşı daha kesti. Daha sonra araya girdi. Nifteliyev ise çok klas şekilde topu kapıya göndermeye bacarmıştı. Sarpsborg komandası artık 3-1 hesabıyla öndedir. Rəqibi Xaçmaz komandası karşısında. İnanılmadı bu epizodda. Salzburg komandasının daha bir hücum çekti. Murat Nifteliyev. Sarpı keçmedi müdafiyeçilerden. Samir. Çok da geç.
Xəlzalov. Qapıdan zərbə ilə top hərəkətliyi qazandırır. Dura Rəhmov oynamışdı. Fərziyəliyevdən bir cəhd var idi, alınmadı. Samir topladı. Komanda yoldaşı ilə oynadı. Samir. Elmalı ön istiqamətində son müdaxilə Tura Rəhmanovdan gəldi. Samir. Elnur. Cavidan. Zərbəsi keçmədi. Xaçmaz komandasının hücum cəhətini izləyirik. Elnur. Qatırım alınmadı. Fərziyəliyev. Hücum şansı ola bilərmi? Niftəliyev. Kapitanla qovuşdurmuş topu. Rəvran Cavbarov oldatdı. Bir rəqimdə qapı qarşısında ötürmə. Tural Rəhmanov. Son toxunuşundan. Salzburg komandası fərqi bir qədər də artırır. İki hücumda. Qolu tapmağa bacardılar. Rəvan Cabbarov aldatdı bir rəqibini. Qapı qarşısını ötürmədə Tural özünü çatdırdı. Bir toxunuşla topu qapıdan keçirdi. Fərq 3-ə yüksəldi bu qolla. Zalspor komandası 4, Xaçmaz komandası 1. Gözlər həkimdə, həkim 2 səni
bitirdi. Bir neçə dəqiqəlik fasilə və sonra oyun qaldığı yerdən davam edəcək. Bəli, dəyərli futbol sevirlər, ikincisi başlayır. Oyun qaldığı yerdən davam edir. Nəzərə saldırın ki, hesab 4-1-di. Zalspor komandası 4-1 hesab ilə Atmaz komandası qarşısında öndədir. Görür, ikincisi nə baş verəcə fərq ilə də böyük deyil. Geri dönüş mü gələcək, fərq mi artacaq? Evlisə bizi gözləyir. Zeliyevə doğru, Orxan araya girmişdi. Qapıdan zərbə. Niftəliyev. Sinan Eşilir, Evan Cabbarov. Yenidən Murad. Tural. Murad Verzəliyev.
Topladı. Kamon ulaşıyor. İstikametinde Revan Sinesi ile rahmi etti topu. Tezik var ona karşı. Refa. Serbe gene Cemi. Refa. Monfermay ne olurdu? Rakibine kesit vermedi. İşare edip Revan Zabbarov Serbe kapıda kapıya Neftaliyev'den alacak top kapının yanına meydanı tercih etmişti. Uzun bir ötürme kapı karşısına Cavidan. Ve kapı karşısına ötürmeyi için tokuna bilmedi. Kapıdan zerbe olacak Hayalzalov. Kapıdan zerbe ile top eleşkötlüğü kazandıracak. Ferzeliyev, Ferzeliyev! Kapısını ayaklar arasından topu kapıdan geçirdi. Etki bir kadar da artırdı Azalspor komandası. Daha bir golla rəqibin ümidlərini qırmağa davam edir. Salspor komandası 5, Qaçmaz komandası 1 fərq bir qədər də artdı. Qaçmaz komandası özünə gələ biləcəkmi? Rəfandan təzik var. Samir. Cavidan hareketlenmiş değil Nur. Cavidan'a da toxunuş tuş gelmişti. Daha doğrusu səhvimi düzeldiyim bu arada ki VAR'a getdi epizodu dəqiqləşdirmək üçün. Məhz bu epizoda nə qərar verir? Hakim. Qapıdan zərbə qapıcıya qarşı bir kobudluq ayağını çox yüksək qaldırmışdı deyə bildirdi Cavidan. Yüksəkli qazan top xəyal. İşte düzgün oynamışdı. Yüksəkli qazan top Cavidan. Akrobatik şekilde topu kapıya gönderdi. Son möhteşem. Klas bir gol. Tekrar bir daha izleyin bu möhteşem golun Cavidan. Möhteşem şekilde topu kapıya gönderdi.
İkinci turu en güzel gollarından birine imza attı. Hatta 2 tur geride koymuşuq ve bu 2 tur ərzində 2-3'liyə girəcəyə bir gol Cavidandan geldi. Zərbə qapıya Fərzəliyev. Cavidana cavab verdi sanki. Çox sevinməsinə imkan vermədi rəqibi. Murad Fərzəliyev sol ayağı ilə uzaq küncü nişan oldu. Dəqiq zərbə ilə fərqləndi. Zalspor komandası 6, Xaçmaz komandası 2. Ardarda cəhdlər, Cavida toxundu. Asfəqdə top qapının yanına meydanı tərk edir. Xəyal qaldan zərbəli top hərəkətliyi qazandırdı. Zalspor komandasının daha bir hücum cəhdini izləyə bilər. Niftəliyev yaxşı irələdi rəqiblərinin. Arasına keçməyə bacardı Niftəliyev. Xəyaldan aldı topu. İrələdi özü. Boşluğu yaxşı görmüşdü. Sol cinahına çəkdi topu və topu qapıdan keçirməyə bacarır. Fərq 5-ə yüksəlir. Arda-arda gəldi qollar. 3 gol izlədik biz arda-arda. Zalspor komandasının daha bir hücum cəhdiyə qapçı dəf etdi bu zərbəni. Orxan topladı. Tural Rəhmanov zərbə indirmişdi. Tural araya girdi yenidən. Tural Rəhmanov! Olmasın, bu olsun dedi sanki. Eləməz. Topu qazandığı nöqtədən, heç irəliləmədən baxış atdı qapıya. Həmin nöqtəyə də topu göndərməyə bacardı. Fərq bir qədər də artdı.
Atmaz komandasının tüm zəhni zəyri. Şenur yüksəldi, toğuna bilmədi. Niftəliyev topladı. Murad Niftəliyev. Fərzəliyev adaşını ötürmə. Fərzəliyev tamamladı. Oyunun sonlarına yaxınlaşmışam məncə. Son nöqtəni qoydu Fərzəliyev. Fərq artıq bu qolla. Niyə yüksəldi? Salspor komandası 9, Xaçmaz komandası 2. Dura. Dura. Dura yazarsın da.
Neftəliyev komanda yolaşır oynadı. Zərbə Qapyanov Əli İnamlıdı. O kiper bu zərbəni dəf etməyi bacardı. Artıq son saniyələr qarşılaşmada, qarşılaşmanın bitməsində çox az qalıb. Zalsupor komandası son dəqiqələrdə daha bir qol axtarır. Zərbə qapıya alınmadı ki, bu qolla da qarşılaşmanı bitirdi. Zalsupor komandası 9-2 hesabı yaxlaşmaz komandasına qalib gəldi. Hər iki komandinin öbür oyunlarda uğurlar arzu edirik.